işim önünden ben. Erkek! Ne görmen mastık? Niye gel bir kısmat ekmek yemirsen? Ay niye canımı gösterirsin bir bir işlemeyi ulan? Oh! Ah döküyorum. Ah, yaxşı. Ver, dazmalıma bir görmez. Bu ne? Ay miniş gene kifir. Ye ye abla. Tüm günü burada bunu gün orta yiyerim. Sonra da gelip yatakhanada yiyerim. Sonra da sabahlardan meydemin kışkırtısından yatan biram. Ye Allah'ına şükür hele. Yazık sandan açsan. Po yazık mı olamaz? Yazık dursan ben sen. Ağca bedrin düzünde neyi basa basa durup gelip sen buraya? Kalıf dedeyin karavasını abad eləyəmirdin. Belə gərək gəlib gəncədə qız qabatırcım olaydın qara. Neymiş? Tam miniş. Nədir qara? Azadıma elə belə quruca qara demədən ha. Kişisin də yapışdır yanına qoy olsun qara kişi. Məni kişilikdən salmadan ha. Bu ye, sen haran kişi de. Bu. Ay, kişinin evi olar, eşi olar, arvad uşağı olar, bax elə pulu olar. Cücəni qazanalım, faizda sayar. Hay qara kişi, bu fərasət ki səndə var, 7% keçsə də cücə çıxaran döysən ki, döysən. Yaz, bir ilə bax, bu titiğimiz evdə qaşaq mənzil alacağım, sonra da gəlim sən alacağım. Kim daha sağ mənzil verən? İdarəmiz, nədən yəni kim? Hay qara, sən niyə belə əfəsən axı? Buy, əfəl olmağımı haradan bildin, miniş? Laf elə mağa vurulmağımdan. Mənim kimim var, nəyim var, özüm də tikintidən su baxacaq, fəhləyəm. Pah, güvən mən profesoram, eləmi? Hay qara, kətçi balası bic olar. Bax, elə ki kətdən düşdü şəhərə. Vağzaldaca əzik kefqasını atacaq zibriyə şəhərə. Sonra düz bir ay yataqxanada qarnını verəcək yerə başlayacaq imtihanlara hazırlaşmağa. Axır ki, var güclə girəcək inüsusda. Elə ki, inüsusda girdi. Başlayır əlini başını düzəltməyə. Nə bilim, qalıstuk taxır, poliboks istirişqa. Bir sözlə, qartını qurtunu düzəldir. Sonra başlayır inüsusun qızlarını göz gəzdirməyə. Görüm, hansı qızın dədəsi milyonerdir, hansı qızın dayısı vəsfəlidir. Nə isə bir qızı gözaltı eləyib, düz 5 il zarıya-zarıya, hıqqana-hıqqana pişirir onu. Qızındakı ağlı quş ağlı, pişirməyə nə var onun? Onun düzdür. Nə isə. Bu kətçi balası inüstü qutardı. Qızın dədəsi ev eşiyi düzəldir buna. Başına gözünə döyə-döyə adam edir onu. Miniş, yenə çənən yaman qızışıb ha. Nə var, düz demirəm. Bax, sən ma bir professor. Ya da nazir adı de ki, onun arvadı məni kimi fəhli olsun. Elə mi? Onda sən də mənə bir professor ya nazir arvad de ki, onun əri ekskavatırçı olsun. Deyin Qara. Nədir? Deyirsən yanı. Taylı tayını tapmasa, günah vayla keçər, hə qara? Ay, sor, eşi anqırar tayını tapar da. Yox, yox, onu demək istəmiş, yəni ki, ikimiz də bir-birimizə babıq. Mən onu deyirəm. Danışına fikir verə. Yaxşı, yaxşı, heçlənmə. Miniş, valla, sən laf belə ministr olsaydın da alardım səni. Bak, canın üçün düz deyirəm. Çölə tökülmüşdü elə. Daya dələt, heç olmasa bu günləri mənə tez bıraq, evə. Krançını bıraqın, tikinti dayansın. Nə qərbə olursun, insanım. Ay, göy imamzadaq ki, mən sənin xətirinə qalıb işləyirəm, bir dəqiqə də işləməzdim. Bravo, mənim xətirimə yox, Şirvanları xətirinə. Allahın olsun, ədalət. Mən Şirvana görə bu boyda işləməzdim, ha. Yaxşı da, minnət qoyma da. Çox işləyirsən, lələ çox da qazanırsan. Mənə çox qazanmaq lazımdır. Olmadı da, cəmal, sən ki, olmadı. Sən bilirsən ki, sənsiz mənim işim getmir. Sən bu tikintinin canı ciyəri səni, ya. Valla, yaxşı işçi mənim gözümün işqi deyil, lələ. Yeri, yeri, lələ. Ədalət, imam haqqı, arvat gəlin üzümü danlayacaq. Olmadı da, səhər axıra, axşam naxıra, belə şey olmaz axı. Uşaqların da üzünü görür. Yaxşı, evdə danlanan təhcə sənsən, bəyə. Kişilər hamısı axşama kimi evdə danlanır. Yeri, yeri, lələ, yeri. Valla, sən olmasan, mən bataram, ey. Məndən plan istəyirlər axı, lələ. Ədalət, səndəki bu şirin dil var, ha. İlanı yuvasından çıxardarsan. Yeri, imam haqqı. Yeri, yeri, yeri. Ay, ədalət! Əşi, gör nə qədər. Qara. Bacı. Gör
Görün biz ne vaxt bir yerde olacağız. Olacağız haminiş, vallahi olacağız. Onda ev eşiğimiz olar. Çıkılı çıkılı uşaqlarımız olar. Onları sap sağlam büyüterik qara. Ellerinden tutun, hoppalara apararıq. Onları çiçek gibi tertemiz saklayarıq qara. Sonra məktəbə qoyarıq. Yok. Ha. Evvelce bakçıya. Öyle mi? He. Evvelce bakçıya koyarıq. Yok yok. Bakçıya da koymarıq qara. Niye? Bakçada onlara benim kim baka bilmezler axı. Öyle mi? Özüm bakaram onlara qara. He yaxşı. Onu da bakçıya koymarıq. Sen ne tere kişi sen he? Ne dedim? Öyle ne deyirəm razılaşırsan. Oo. Ben senin sözünden ne tere çıkabilirim aminiş. Baş için adını. Maymak olma qara, maymak olma. Arba dağısı kişilerden zehlem gelir. Oo. Az evlenemden sonra belli olmayacağım ha. Buyur. Yoksa buyunuzun karnındadır he? Benim boynuzum zadım yok da eminiş. Vallahi dinç dinmez adamım. Laf öyle balık kimi bir şeysen. Şimdi ne bileyim balık kimi, kuş kimi ama boynuzdalardan da öyle. Ne olursan ol qara, efel olma. Bak efel olsan, senin bu başında turp ekeceğim. Az öyle mi ne olur? Çevireceğim senin başını bostana. Az öyle mi? Her şeyi ekeceğim burada. Kelem, hıyar, patlıcan, karpuz, soğan, biber. Az deyirəm sezonu deyik, göğerti yadından çıxdı. Hmm? Keşniş, şüt, ıspanak, ne bileyim ne? Öyle salırsan məni sana. Az yok, boşlama, ne boşla? Az eləmə, az eləmə. Canını çay biriş. Evlenenden sonra bak bu başımı verəcəm sənin əlinə. Ne istəyirsən ək orada? Hə. İstəyirsən qarpız ək, istəyirsən yarpız ək. Hey, hay qara. Kişilerin başında hərdən nə səkmək lazımdır? Vaxtı vaxtında şumlamaq lazımdır. Ştirləmək lazımdır. Alağını seyredib bicə bicə təmizləmək lazımdır ki onların başları öz əllərində olsa çox hoqqalardan çıxarlar. Səlam. Nə olar? Səlam. Özüne bakarsan, Cemal'la Mehriban bacını salacağım kabağa, koy getsinler içine. Be havak afiyetsiz, havak terpeneceksen. Faa, bu adaletin kırmından benim gözüm su içmiyor valla. Kara, ha. Birden beni sana vermeseler ne ararsın? Ne var adam? He, ne ararsın kara. Seni böyle götürüp açarım kendimize. Oradan da bir baş türmeye, biz 5 yıl iş keserler seni. Faa, senin öz çoğunluğunu nasıl, kim daha mı iş keser? Bura bak, bura bak. Ha. Ben öz hoşumla koşulup kaçan kızlardan değilim. Bir de ki kara kişi. Şimdi koşulup kaçmak zemaneti değil. Onda düşerim adaletin ayaklarına. Yalvararım ona. Kara kişi. Birden adalet yine bilmedi. Ne ararsan? Ne olacağım? Onda öldüreceğim onu. Ay Allah Allah. Neden öldüresin kara? Neden? Sakla gözlerim. Kendini böyle keçirteceğim ağaca. Sonra da çatını salacağım boğazma. Sonra ay Allah! Ay Allah! Nereye görmeyiz? Buna bak. Kendi sabunlamağı yadından çıkartma. Oy! Ay! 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 Fasıla çoktan tutarım. Burada ne beğenilmiş? Heç, Ədalet, bırak öl gəliyik, deyilin 5 dəqiqəliyə gəlin. Gel az buradan, gelin. He, gelin. Başlayalım. Sen yorulmamış kaşık kimi sokma özüm ortalığa. Ver ya lan, Ədalet. Ver bak, Ədalet. Neçə vaxtı size göz koyuyorum? Deyirəm, bəlkə özünüz bir abırhaya eləyərsiniz, amma görürəm, yox. Nə, yox? Ver bax, ha. Belə ağız burun bəhəm eləmsən ki, baldızıma müştəri çıxırsan, ha? Bir qız, bir oğlan da. Ha. İki günün işin qalıb, qutar. Çıx get bu tikintidən. Ha, ma ekskvatorçu lazım deyilir. Bu, Ədalət qağa, bu... Ha, qağa qaldı, aranda lələ. Bura Gəncədir. Eşitdin, ha? Eşitdim. İki gündən sonra əkilirsən, ha, buradan. Ha, Ədalət qanlı. Hansı cəhənnəmdən gəlibsən, ha? O deyə Ağcabədinin Qaradolaq kəndindən. Sən Allah. Valla. Vaxtıcan nə iş görürdün, ha, orada?
Ne bileyim, anadan olmuş ya, neyine getirmiş ya? Anadan olmak işte öyle. Deyrem ne iş görürdüm? He, koyun bize bakalım. Sen Allah. Vallahi. Ben niye gelip burada ekskavatör çoldum he? Ay. He. Bu, ne bileyim, adalet kaka. Sağ kurban oğlum. Ölenlerin bir rahmeti, dedem nenem bir rahmete gitti. Ben de geldim burada, oldum ekskavatörçü. Evet. Ekskavatörçü olan da elə bilirdin dədənlə dirilecek ya. He, yok elə bilmirdin. Hem de çık git karabana da. Bu... Gere sümüğü getir böyle bizim sümüğümüze calıyasın. Ne garim ben orada Adalet Kağa bu. Ha bu atacan ne garidin ha? Geç çobanlığın elə de. Bu... Gederdim iyi ama ben... Ne anla? Minayeni çevirem aslında. Ha bura bak. Ha. Sen al, bana Gəncəli balası Adalet diyenler. Bu oldu. Diriyerim ağzını tupika. Bu oldu. Kalarsan öyle çabalaya çabalaya. Ha. Eşittin ha. Eşittim, eşittim. Ha, iki günden sonra ekilirsen ha buradan ha. Buna bak. Bu. Adalet ka. Ceder mi ya? Ben bina... Ha, ver bak ha. Ay niye angırıp tayımı tatlı sen ha? Ay güzel göçek kız büyütmüşem. Balalarımdan ayırmamışam ha. Götürüp lütün birine veririm ha. Bu, o fehle mi fehle ne olacak? Ha, fehle kardeş. Ha. De görüm, zıngıroğlu toylamaya gücün çatar ha. Hay. Hay. Bana bilirsen ha. Ha Gəncənin yarısı gerek bu toyda iştirak eləsin ha. Bu. Bana bilirsen ha, gerek hamını gödürdüm şirdesen ki, cemaat bu toydan danışsın. Deyir palaza bürün. Elle sürünlele. Yok, o boyutlarına palaza bürünmeye ben de zat güç yok. Adalet kalın. Zähmet çek, elini de üzümün ayıda. Adalet kalın, ne der üzüm? Üze bilmirim ahı. Zırram elinde kaldı, ne? Ver bak. Ha. Tutalım ki minayeni verdim sana. Hem bana yaxşı eləyərsən. Elini getir ha. Axırıncı dəfə olsun ha bana el vurmağın. Eşittin ha? Eşittim, eşittim. Para parasın ha gelini. Yatakhanıya. Bu yatakhanı ne varram ki? Ve hara parasın ha? Ne bana atan? Kalarık sizde. Harada? Sizde otağın birini verersiniz. Sen ne hayasız adamsın. Ne olurum ki? Sen ne sırtık adamsın? Bu olma, kurban olun bu. Abi deyirdiler sen fağırın dil bilmezin bilsen ha. O buranın yokmuş ha senin. Ha sen benim evimde benim baldız... Ben minayeni it atarım ama lüte vermerim. Adalet kanım, kurban olun bizi birbirimize verdi. Biz birbirimizi seviyoruz. Boş şeydi ha, sevgi, mehabbet. Sevgi, mehabbet, şan gibi bir şeydi. Yanar yanar, ahı da eriyip yoka çıkar. Yok Adalet kanım, pes bu, Leyli. Ben Mecnun. Ha, çuşka. O dövür başka, bu dövür başka. Öyle mi? Bana da, bura bak ha. Ha. Eğer o Mecnun, asıl. İndi bu tikintide işleseydi. Asıl. Özü de senin kimi ekskvatorçu olsaydı. Ölenler rahmeti. Leyli onu ara giderdi mi? Ay. Ay. Ben ne bileyim sen ha. Eş vakt İbni Salam kimi dollarla oğlanı koyup lüt Mecnun'u ara getmezdi Leyli. Baba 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 bu sen öl getmezdi ha lala. Adalet kaka. Bak bu sen öl giderdi. Vallahi. Vurma. Sen vurma. Hadi sen iki gözünü de basıp bir dişte çıkartacağım ha senin. Vurma Adalet. Eşittin ha? Eşittim, eşittim. Ha minayeni almak için senin gerek bir küpe kızılın olsun ey. Hay. Barındı buyur. Hay. Bir küpe? Ben ne bileyim sen ha? Yok bir küpe mi? Yok da onda atta buradan ha lala. Atta külek gelsin. Buna bak ha minaya. Hay Allah. Sağ kurban olun. Bir küpe kızılı ben. Hardan alım. Oo. Sen ne? Kaç. Niye? Ay kara kişi. Ay ne demişsin? Ne? Kara kişi. Adaleti gör. Daha ne dedi sana? Elçak. Ne demişsin? Sen ne? Sen ne değil mi? Ne dedi Adalet sağ? Ne dedi? Dedi ki seni elemin oğlana verecek ki onun bir küpe kızılı olsun. Ne olsun? Ne küpe? Küpe ne de ay kara kişi? Vermedi sen bana. Vermedi. Vay. Ve şimdi ne arayacaksın kara? Ne arayacağım? Ben sensiz yaşamam. Hiç mi? Öldüreceğim özünü. Ben ne? Öldürürsen, gelin mi sana ne başı var tabi, ölmeyi nedir? Fikirleşip bir yol tapmak lazımdı, mübarizə eləmək lazımdı, bir çare tapmak lazımdı, ölmeyi nedir? Öleceğim daha mübarizə, bir ip tapacağım, asacağım özümü. Qara, gelin mi sana? Qara, hiç bilmirəm, mən seninle evi beğenmişim. Senden mənə kişi olacak, senden mənə neler olacak? Fersiz bilir, fersiz. Minik, ay Minik. Ne oldu be?
Kan niye karadı? Pulun yoktu, pul ver. Zeynel bak, ne kadar verebilirsin? Beşten, üçten. İyi, hadi. Artığına gücüm çatmaz. Gel bunu yandırın. Ay Zeynel dayı, üçten beşten bana kömeği eleyebilmezse bana bir küpe kızıl lazım. Ne? Bir küpe kızıl? Onda sen git hac bedeli gör. O kimdi Zeynel dayı? Şimdi evinin yerini kazdın hac bedel diyelim de. O. Zeynel dayı, harada da o? O dünyada. Ya Zeynel dayı, sen onunla mezelenme dana ben. Deyilene göre o kişinin küpe küpe kızılları varmış. Bu. Ha, ölende yerini hiç kese demeyir. Ha, bu mağrıma yığışış, ay kişi, vesiyetin öyle, kızılların yerini de. He. Deyir, hele vakta var, diyeceğim. Sonra görürler, ha, kişinin ahir nefesidir. Deyirler, ha kişi, vesiyetin öyle, kızılların yerini de. Deyir ki, hele vakta var, diyeceğim. Öyle, sonra deyirler, ha kişi, Azrail gel kapının ağzını kesip, vesiyetin öyle, yerini de. Demir. Zoran ağzını açıp, deyir ki, vakta var, diyeceğim. Öyle bununla da canı tavşırıp gelir o dünyaya. Bu. He, he, dur bala, dur. Gün geçir. Dur git. Yok, iyi yok. Zeynel dayı, sana kurban olma. Bak diyorum, o kızılların yerini değil, yap demir. Yok, her şey harbi desin. Demir. Kesin mi? Öldü. Şiri de karında o dünyaya vardı. Gel abi. Dur bala, dur. Yok, iyi. Zeynel dayı, sen bana bak diyorum. Gören bak bu harç bedel, bu küpü, bu kızılları harada gizletmiş olan. He, diktirdiği binanın bünövresinde. Sen Allah. He, çekmişte varlı adamlar ayol. He. Örtüştürende onun bünövresine kızıl koydular. Yok aşı. He. He, ben he. O değil, meşinin yanındaki neşin. Asıl. He, bu binanın kazanda, kazan dikende. Aha. Onun bünövresinden bir küpe kızıl topladılar. He. Sen Allah. Onu da koyabilirler hükümete. Bu kızıl tapanda bir sen kim olur? Kim? Sen kimi cavan biri oğlan, ekskavatörçü. Ya Zeynel dayı, sen Allah, ben de o bak ne hazır ki, ben hele küpe tapım. Sen Allah, boşta geçsin diye bekara şeydi. Ayol, sen kaz, derin kaz. Torpaktan ne möcüze desen gözlemek olar. Kaz, belki baktığına bir şey çıktı. Ne olar? Gaz dersen, gazım dana. Gül. Asil, oğlum gül kapını düven kimdi? Gel böyle amcım, geç ol. Yok. Ay kız, el ayakta dayanacaksan. Gidirem ey indi. Gel gidersen gel. Vallahi gidirem. Sahiş sonra gidersin. Ver sen gel. Salam Neyha. Salam Akşam. Oy Mehriban bacı içmiyorum valla. Minayim. Gözlerin niye kızarır bas? Ağlamsan. Yok, niye ağlayıram? Allah'a şükür. Canım sağ. Ağlım da başlıyor. Ya uşaklar. Geç de bir otağım. Tez olun. Neyse sözlü adam okşuyorsan Minaya. Özünde dilxorsan. Dilxozat değilim. Az dodakların yer süpürür axı. Ay kız. Üstünde. Daha üzme bizi. De göre ne olur. De gizletme. He. Neyi gizlətirəm ki? De onda aşlandığı töy pambuğudur. Bitti. Nə bitti az? Qutardı. Bu, nə qutardı? Nə qutardı? Qara kişinin. Mən sevdalaşdırdım. Bu.
Uçtu. Havlandı garip. Ha sana dedim bak ona çok küfür için. Küfür kudurttaz onu. Yoksa almak istemişsen mi? Ağzı nedir? Ne olur be? Adalet vermir ben ona. Boy. Boy. Adalet kimdir? Senin ihtiyarın ver. Adaletin elindedir. Bura bak. Köhne zamanedir beyim. Kızı, kardeşi, atası, yeznesi taleyin həll eləsin. Belə düş qara kişinin yanına. Get zaksa fəs salam. Ay ay. Gedə bilmərəm. Niyə? Ədalətdən qorxursan? Heç fələkdən də qorxmuram. Hörmət eləyirəm ədalətə. Əvvəla böyük bacımın əridir bu bir. Körpəlikdən onun evində böyümüşəm bu iki düzdür. İndiyə qədər mənə güldən ağır bir söz deməyib. Bu üç prorabımdır. Axı nə deyir bax bu ədalət? Nə deyir? Niyə vermir səni qara kişiyə? Nə deyəcək? Xoşu gəlmir qara kişidən. A balam bu qara kişiyə gedən sənsən, yə odur. Hə, o cığazı ondan soruşa bilmirəm. Üzüm gəlmir. Bəs bu qara kişi bax nə deyir bu məsələyə? Yo, cavan qardaş, qara kişidən danışma. Danışma qara kişidən. Qara kişi divardır. Qara kişi daş, dəmirdir. Qara kişi dilsiz haksız bir maldır. Bak bir çakırlık dili yoktu onun. Haa sağırın ne karşısın artık. Hele beni yandıran o fağırlığı dövmün. Ədaləti yola gətirmək əvəzinə, dil tökmək əvəzinə, bir təhər bir çarə tapmaq əvəzinə deyir ki, özümü öldürəcəm, özümü asacağım deyir. Sonra da üzümə bak, hırıldayır. Ay Minayə, bir kızı istəyən kimi verməzlər. Hadi ay başa belə gələrlər, gedərlər, ax saqqalı, qara saqqalı, gönlər. Az o vaxtı mənim kimidir, yadımdır. Hə, sən lap gəlib getmədən qapının dabanını çıxartmışsın. Boy, hədəbəs. İstəyən elə olar da mehriban bacı. Mən də o fərsizə bunu başa sala bilmədim. Başa sala bilmədim bacı. Axırda da zəhərlədim onu. Biraz çaldım ilan kimi. La belə gözə kimi. Yazıq qara kişi. Bura bax onu yazıqla. İndi küsülüsüz qara kişi ilə. Küsülü nədir? Qanlı bıçaq. Vay. Vay. Cəmalay cəmal. Vay. Qara kişi. Qara kişiyəsən, o da gəlib dərdinə əlac axtarmalı. Qurban, mən gizlədim. Üzümü görməsin. Dur, gizlədə ol. Az sonra yox, az sonra tövbə edirsən. Az sonra da yox. Bura, bura, bura. Sən ola sana... Cəmal! Hə, gəldim. Gəldim, hə, gəl. Az sonra çıxmışsın. Vay, Cəmal! Gəldim. Bu, geçmişsən mi? Hədi, gəldim. Salam. Salam, bəyər. Hoş gəlir. Sağ ol, hoş bulduk. Xeyirdin mi, qara kişi? Xeyir olmamış, olacaq. Ya keş yürek, gözüme bir tane dersin ha. Lan, ay yok bir tane. Yeri. Ha yer otur güler. Qara kişi, hoş geldin. Vay, salam verək Mehriban bacı. Nətərsən gəlsən? Sən gələsən. Sağ ol. Nə var nə? Sağ ol. Hə, lan. Sən necəsən qara kişi? Mən? Mən belə mənə nə istəyirəm, nə soyuram, belə yılıqam, ya yılıq. Əvvəlki. Gözün o tərəf, bu tərəfə yaman boylanır. Nə axtarsın belə? Ha. Əşi. Belə Minayə. Minayə bura gəlməmişdik. Kim? Minayə? Minayə. Minayə nə gəldirə burada? Yox, yox, yox. Orda Nətənim, darvazadan içəri girdiyin gördüm axı. Qara basıb səni. Valla. Mən gözlərim aladır mən. Haa, bəs məhəbbəti nə bilmişdin qara kişi? Hamısı eşqidən. Bu saat külli aləm sənin gözümə Minayə şəklində gözlədir. Hə, elədir. Valla eşqidən. Ya Cəmal, sən Allah bəs. Mehriban bacı, qurban olun. Sən Allah, Minayə bura gəlmiş. Hədi qara kişi. Gəlseydi görərdim. Hə, hə. Dur sən yemək hazırlar. Yaxşı, qoy. Bəri baxır qara kişi. Bütün günü Minayəni işdə gördüyüm bəs eləmir. İndi əlim yandı ilə onu niyə axtarırsan, bax onu bilmək istəyir. Hər şey, şeylə belə. Nə təri? Boş şey deyil, belə alınmadı. Bir sözlə adam oxşusun, deyil, açsan alır deyil. Yox, belə qurtar deyil, qurtar da, fıçı yox. Nə qurtar da? Nə? Buxarla deyil, uçdu Minayə, yox oldu Minayə. Bu gəlmir da sağa. Yox, ədalət bütün işləri kör. Nə deyir ədəli? Hə, məndən zubrovlu tostdir. Nə danışsın, o nə deyir? Canım ki, bana deyir ki, hə. Minayəni alanı gərək bir küpə qızlı olur, bir küpə. Tap də. Harada tap, onu tapmaqdan ötəri gərək o rəhmətli Hacbədənin huzuruna gedəsin. Hədi, get də arvad alırsan. Bu, nətər gedir?
Oraya yol var. Simafor bağlı. Ay qara kişi. Ha. Yəni ədalətin axır sözüdür bu. Ay qız. Nə axır sözü? Ədalət zarafat edib bunu. Əslanamaq istəyir. Bəlkə amma zarafat edir. Canın üçün danışanda ağzı kövüklənir. Nə danışır? Ay niyə belə edir bu? Qara kişi. Ha. Gəlsən o minayəni qaçırdasan. Ay qız. Gör söz danışdın. Yox, yox, yox. Eləməz elə. Deyirəm çilikdən olmaz. Özəl mehriban bacı. Ma bax. Deyirəm bu məsələyə nə minayə qol qoyar. Nə də ki mən. Vallahi. Ay qardaşı. Bəs minayə nə deyir bax bu məsələyə nə deyir? Aman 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 bacı danışma. Danışma bu kızın canında neler var. Ne danışsın? Ay bunda bir diller varmış ay Cemal. Metro ya canı düşürdü. Ne diyorsun sen? Metro ya be. Ses. Ne diyor? Ses bu. Ne sesi? He vallahi bu. Minayen ses mi olsun? Ay ses geldi. Ay eşkiden de şimdi kim verir? Ay yok değil mi? Canım için mehabbetten tanıştı. Böyle ben de eliydim de cevanlıkta. Bu da bu da. Öyle mi? Düz değil ha ha. Valla bu eşk beni akıda deli eleyecek. Bu? Valla canım için. Bu sana bakmışlar bu artı çıkardanlar gelmiş değil. Meşhedi Bar tamaşasını gösterdi. Yok. Baktın aç sor. Oradaki o Server'in Rüstem Bey'e dediği sözler var ya kızım abi vermesin. Bırakacağım. Ahırdan benim de sabr kasam taşıyacak. Benim elimden bir hata çıkacak. Neden? Canım için. Gelip tutacağım bu adaleti. Diyeceğim adalet kaka. Kaka ne şey? Adalet. Minişi bana vermesin ya. Bir pastı badron senin tepene. Birin minişin tepesine. Birin de öz tepeme. Bak canım için. Yavaş bu be. Ses ya, minişin ses. Gel, gel ses yaldı bu. Gel, ver bak. Ha. Ya şu sözün yarım çıkar da. Ha. Deyirsən ki, ədalətə deyirsən ki, ədalət. Ha. Minişi mənə verməsən, bir güllə sənə. Ay, soğurdu. Bir güllə minişə. Mənim rəhmətdir. Bir güllə də öz başına. Sonra? Sonra da can sonra. Sonra da ki, Fatihə. Öztələm, tabir etdi. Niyə belə edirik bu ədalət? Hə, canın üçün. Ədalətin niyyətin mən bilirəm. Nədən onun niyyəti? Ədalət minayəni evdə saxlayıb, hə. Onu un çuvalına ta eləmək istəyir. Bildin? Özdə mənə bax. Acaba. Kim deyə minayəni 3-4 ildən sonra alır? Hə, heç kim. Qocalıb qart deyəcək. Kim qocalıb qart deyəcək? Yəni minayə o günə qalıb ki, onu alan olmasın. Nüz buradasın. Ben niye? Sen de gizlemiştin kazan ya. Sen ne dinlen? Ne? Yavrum yavrum karakçı. Onu istiyorsan ki edalet görsün. Köksün bal saklandı. Kim ben lan? Kimsen fikirleşme çare topla. Bırak ha. Çaresini çoktan tapmışam. Öldüreceğim özünü. Ah Mary. Hazırlık gör karakçı özünü asmağa geldi. Buyur burada niye? Az burada şerahat yakışıdır. Hele böyle sağlıyorsan ki edaletin de senden zehresi gelir de. Kişi sen, kişi kimi danışabilmirsen. Az bura bak, edalet koydu ki benden bir çilik kalan. Bir küpeye öldü. Az bura ki senin dilinde küpöktü. Ne lan? Cemal, bura bak. Məsələ çox ciddi şəkil alır. Əlbəttə ciddidir. Ədalət tüpürdüyünü yalayan deyil. Hə, nə qarın? Bəlkə sən ağız açasan ona, hə? Mən var. Hə? Hə, yox üçün olur. Bu yorum hep dəli şeydir. Söz deyərəm bir də sözümü yerə salar. Mən də nə bilim. Amma qara kişinin xətirinə... Qara kişi deyirəm, sənin xətirə bəlkə bir atmacaqdım onu. Hə, yox ey. O boy dənə hangama, bir dənə atmaca ilə bitəndir. Ay, qanan adam ay kişi, bir işarə kifayətdir. Ay, cama. Bəlkə işarə kifayət eləmədi, onda. Onda? Onda... Hə. Nə bilməyə onda, mən deyim. Mən ondasın, mən deyim. Nə deyim? Bir kəndi tapıb, atacaq özü. Sən nə aciz adamsan, hə? Ay Meriç, valla ben sensiz yaşayabilmem. Qara kişi, başıma hava gelip seni. Axıraca mübarizə eləmək lazımdır. Bu, Mehriban bacı, elə özümü öldürmək mübarizə etdən, hə? Sağ rəs gəldiyim günə daş düşeydi. Heç bilmirəm sənin nəyini beğenmişəm mən. Maymağım bir, maymağ! Başdan deyə gələr. Valla, qara kişi, sənin başında turp ekranım. Sənin başında qarpız ekranım. Get, get ölür. Güya sən öləndə, dünya qana girəcək. Cehennem öldüm! Gör öldüm! Ay kız! Ay kız! Ay kız Minay! Ay kız Sahir! Sen Allah'a ne deyirdin? Senin canın için. Onun dediği sözleri
bir patron balına yemek olmaz. Evet, yok canı bütün. Ben yerim. Balsız da yerim, yavan yavan. Ay, ay kara kişi, ay, söhbetimiz kaldı ay kişi. Ara git. Bravo. Mən ayrı-ayrı deməliyəm. Ayın axırında bu zəhrimə təhvil verilməlidir. Başa düşürsünüz ya, yox. Gündə mən eyni sözü deyim sizə. Ay Cəmal, sən özün bilirsən axı, sənə Allah'a şükür, sənə də demək lazımdır. Ədalət işləyirik də. Geri, geri qadam, geri. İşə başla, sən Allah. Geri, geri, geri. Lən qadamdan vəbşə zəhrəm yerə mən. Ayrı-ayrı deməliyəm hər yəmə. Şimdi o. Haa, bunu sonra koyarsan yerine alır. Otağa yere. Ona bak ha, at tapıklarını koymağa kara kişi. Yok bir kara keçi. Səhər tezdən ərzəmi gətirməsən, özüm qovacam səni. Ədalət qağam. Dəy, səni görəndə elə bil qutuda ilan görürəm mənə. O fikrimlə dönməmsəm, ha? Dönməmişəm. Allah! Bilirsən də mən kimə? Gəncəli balası Ədalət. Maladez, bilirsən də sən neyim yərə? Diriyəcən ağzımı tüpükə. Maladez, sonra? Qalaram çabalıya çabalıya. Maladez, sonra? Sonra nəm? Deyəsən ağıllanıbsan, ha? Əkilə burdan. Əkilə, əkildən, səni görəm, işləyə bilmirəm mən, əkildən burdan. Dalaqdan gəlmə. Sənin yanında mənim bir dıngılı hörmətim var, yoxsa yoxdur? Hörmətim də var, haqqın da var, amma... Nə amma? Bilirəm nə demək istəyirsən. Hə? Qoy borcun, hə? İnsafsız iş tutma, Ədalət. Az mən səndən fərəhləşirəm də. Deyirəm özümə bir günahlıyasan, bir firavan həyat yaşayasan bu dünyada. Lazım deyil mənə elə həyat. Buyur. Pullu olmaq istəmirsən, ha? Pul əl çirkidir. Boşlaz, pul əl çirkidir. Onu bilirsən kimlər uydurub, o qəpiyə güllə manata şıllaq atanlar. Əlində də çirkdən başqa heç nə olmayanlar. Göstərmə o pula əl çirki deyənləri, diriyim ağzını tupika, qalsın elə çabalıya-çabalıya. Pulsuz kişi, eş kişi döv. Sən doğrudan bu fikirdəsən. Az təhmək yox, ey. Bütün ağıllı kişilər hamısı bu fikirdədir. Rəhmətli Mirzə Ləhbər Sabir hələ o vaxt deyib ki, adamı adam eləyən paradır, parasız adamın üzü qaradır. Ay, nə oldu, zəhmanı gətirdən, ə boyu? Qora. Ay, gəl. Mən səni belə hesabsız bilməzdim, Ədalət. Qoysa o, az bir adam ki, öz baldızına yaxşılıq eləyək. Ona insafsız, ədalətsiz demək ola. Mən səni başa düşə bilmirəm. Məhəbbətə bu qədər inanırsan, Minayə, əgər mən birin öldürürəmsə, o birin dirildirəm. Canavar da öz onun parçalayanda, elə bilir ki, ədalət diş tutur. Ay, sağ ol. Deməli, canavar deyilədin bizi. Sağ ol. Canavar da olduq, ha, bundan ötəri. Heç eybi yoxdur. Canavar. Yeah.
Hay! Ne burnuxur sana burada? Burnux mu ne yapayım ki? Öyle böyle gedirəm ben. Ya, ne hatara patarım lan sana? Koltuğunda kime böyle? Bu küpə. Ne küpə de o? Doludur, boşdur. Doludur. Yok, yok, boşdur. Anne, çərənliysen ha? O doludur, boşdur. Doludur, dolu. Çindeki ne de? Çindeki? Abra bak ha. Yoksa tikintiden sement zat yaparsan ha. Yok. Bağman ördeği kiminle kıkkıldır sen ha. Ne de onun içinde? Kızıl. Sevmiyorum sen. Kızıl değil kızıl. Adasını alırım bunu. Kızıl. Kızıl. Ver öyle yorma. Ya vermem he. Onu dur vermem. Buyur. Ben gemirem ama. Bir bakım görün içindeki nerede ha? Ne nedir görme he? Öyle özüm bakmışam da ne? Sen kızını tanıyırsan ha? Kızın anası çok mu ortağını ki? Ha? He. Harada taktın karış. Dalda. Harada ne? O bir öğren yerinden. Canım lan ne tara? Ekskavatörler işliyordu. Ha. Bir de gördüm. Yok. Eşittim. Eşittim böyle bir ses geldi. Ekskavatör çılığı neyse değdi bak bir de tarak. Yok yok yok. Sakin. Tarak yok beni. He sakin. Fırık. Ay. Birden çıktım aşağı baktım gördüm. Ha. Gördüm ay boğazı yerden görsem. Şşş. Bak beni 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 kastım. Gördüm ay küpe. Çıkarttım. Ağzını açtım baktım. Ha. Gördüm ay. İçinde kuzum. Şşş. Ay. Yeter gözüm kavaştı. Kızım iyi kızım kızım. Ver bak. Sevindiğinden ağlını zadını itirersen. Gencenin lotu uşakları elinden alarlar. Verim ağa ben saklayayım. Bak. Gire. Bunu dedeme de verim. Yaşı çorbası koy. Elimi vurum ona bir defa. Böyle. Elimi. Ne var sen? Ne nedir he? Senin kaşkanın ortasından birini koyarım. Ne nedir? Yaş. Benim değil benim. Ne diyeceksin ha indi onu? Hay. İsteyelim özüme götürelim. Ha. İsteyelim böyle hükümete verelim. E kiri. Kire. Deli deli danışma ha. Ne hükümete hükümet. Hükümet senin o bir küpe kızılığına kalıp. Hükümetin kızılığına ne gelip Allah'a şükür. Bir de hükümet bastırmayı bak. Aya o ev yiyesi rahmetli kim imiş de yakın o bastırıp nefes alıyor. Ya şşş sakin sakin sakin. Evet güreşin güreş ne kadarırık ne inirik ne terilemek lazım. Ne kadarır he? Bu ne dana? E karışmaya mıymış mı? Karışmaya. Ooo ne tır karışmaya atalar deyip görenle götüren yarı de. Sen Allah. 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 Ne? Özümün değil hamsi özümündür. Ha? Ben ne bileyim öbüründe mi? Sen onu bundan başka ben de götürürüm. Yüz değil. Diyelim ben şimdi özüm ya. Ne yapar bebele? Kudurgan yapar. He kudurgan yapar ya ama içtiğiniz çorbasınız kapıda. Niye? Yeah. Oturuşun, duruşun, böyle gidişin, gelişin hamısı yer be yer olsun. Senin edalet senden şüphelen. Sonra ne karayacaksın? He yok ey edalet, beni avam ölü vay adam sayın. Bak hele ona göre de geldi, men Kur'an tora düştü. Be eşitmemişsin ki. Değil o ağırlı kuş hemşe indiğinden gelip tora düşür. Sen o deskal mesela de ama bilmiyorum bunun akırı hara gidecek. Bak, hele o suçu onu söyle ki edalet özü gelip bana desin ki. Ha. Karakçı gel kohum ola. Başa düştüm. Ay, ay bizden değil mi? Öğretir kendime, sen o gözlerin sahibini göreydin ya. Ay, o kuzunu görende küpeni, evet. Gözler ne kadar alışmış olur da. Sen o deskal mesela de, evet, Allah akıllı kıyırır. He, yaşlı şey olacak, gel, gel. Her şeyden benim adımı düz deyersiniz. Kudurmuşsan Kara. Oy. Tanım kız, her şeyden sözlerinize serhat koyarsınız. Oy. Diyen ha, genceye gel daha kudurmuşsan. Sözünüz mü,
danışırsın? Maya, başka sözümüz var. Var, kara. Kara, edalet neyin daha? Sakla, dedim. Sakla. Edalet. Onu gören deyelim, kutuda ilan görüyorum. Buy, el zarafatı bırak, el tehlikeli eleme. Hayır, benim zarafat elemeye halim yoktu. Vessalam, ben yorulmuşam da, bezmişam ben. Her şeyden de el çekerim, ele mehebbetimizden. Doğru diyorsun kara. Niye diyebilirim ama? Elimden hiç de gelmiyor da. Sen ne yüzü dönüyor adammışsa? Lazım değil hanım kız. Benim ağlayan kızlardan hoşum gelmiyor. Gel şöyle iş yoldaşları kimi sohbet edeyim. Böyle hala hafif tutar birbirimizden. Soruşa göre ne var ne yok. Ne dersiniz? Görürsünüz de. Buy. Hasta diyorsunuz? Hayır, hasta değilik. Aa, laf yaşı, öyle biz de hasta değilik. Ona göre ki, kefir yemeğden canımız kurtarıp da. Canım boğazına yığma, he. Ezilip büzülen kişilerden zehlem gelir. Sözleri ağzından sakız çeynirsen. Aa, sakız çeynirsen adamın engi mühkem olur. Kara, belki özünü bir doktora gösteresin. Biraz ağrını seyreli ve eyle bil. Bize zincirin çatmır. Zarafat kurtardı Mina'ya. Bugünden biz seninle, yadık. Demek her şeye son koyursan, he kara kişi? Bu edaletin hükmüdür. Edaletin dediyse, senin için de kanundur, benim için de. Neyi ne bilelim? Biz... Mehbetimiz uğrunda mübarize yaparmak, ben de güve kalmayayım. Vallahi kalmayayım. Biz sen değildin ki, benim olmasan özümü öldürerim, özümü asarım, biz ne oldu kara kişi? Özümü öldürme manası nedir? Dalımda hiç ağlayanım da yok. Bir de benim adımı tutma! Tutma lan! Özüm de rehber git bu şehirden! Gel lan! Aciz! Ölü bay! Sensiz! Keçi! Mümkünse onu koduna al. İş vakti. Danışırlar zalmışlar. Ona kol çek. Bu nedir? İşten gitme bari de erze. Özün dememiştin. Ha, telesme göre. He. Yorulmuşam. Temiz çık gitme istedim burada. Haram. Kendimize. Beza adı öbet kinti. Yorulmuşam. Eserlerim temiz çorlanır. He, yorulursa o saat köfke düzeltirem. Geşek geşek yedip istirahat ediyorsun he. Oh. Adam onunla öteri işin yoldaşlarını atmaz he. He. Birinde yazacağım. He, yakşı. İndi üz gözümüzü öreşirse. Oh. Valla mübarek. Bunu neyle alsan kara kişi. Bu neysen? He. Ben böyle o sarıdan birini erittim. Ettim abi. He. Sen niye her zirzikle haşlıysan ha onu? Saman benim, samanlık da benim. Özüm bilerim. Ha, özüm bilen yakıştı. Ha, bir dayan iyi karaç. Zalim oğlu zalim. Ha, bir... ha. Hele, özüm bilen yaxşı deyil, amma... Nəmə? Abi, bilirsən ki, bu məsələdən mənim də xəbərim var. Vaz. Valla, qorxmasan, mən gedib polisə xəbər eləyərəm, onda nə eləyərsən? Hə, o küpəni mənim əlimdən fələk də qopada bilməz. İndi, ikincisi o küpənin yerini elə qazmışam ki, heç izi toz da qalmıyım. Üçüncüsü, sənin nə şahidin var, nə sulusun. Deyərəm ki, prarabma, sana kızıl kırmızı güzel yüzüne. Hı. Ha, senin vicdanın ne diyor ha buna? Ha, polise benim vicdanım lazım böyle. Polise küte lazımdı. Küte. Bugün kimse gitsin. Polise haber vermek istiyorsan. Niye yol açıyorsun? Git. Yok ya, zarafat ilgilenim. Ne olur be, zarafat sat başı. Bakışın. Ben sana zarafatın tadım var. Ne var? Yerim o sitede.
Yaman gözüm var ha. İstiyorsan ondan bir oz verim sana. Taş da. Yaman sakavetli olup sana ya. Yaşı, iki oz verim mi? Kara kişi, bana hiç ne lazım da öyle. Ben senden öterelleşiyorum ya. Değilim özüne bir günahlı yasağım, bir firavan hayat fikirleşesen, bir evlenmek bari de fikirleşesen. Beni ne ev eşi maraqlandırır, ne de arvat uşak. Ömrünün ahırına kadar öyle subay kalacaksın hani? Geçmem sen değil. Subaylık, sultanlık. Orası öyle değil ama. Yani onun gözüne göre yuvası var, balalar var. Yok, bilsen ahır evvel evlenmeliyim. Hay sağ ol. Ama gerek adamın yüreğine yatan bir kız olada. Ha buna bak deyirsen bu boyda şehirde senin yüreğine yatan kız yok değil. Şah vakti, koşumuzun kızını sevildim. Onda 15 yaşım var. Kendimizde böyle yumru sattık. Ay sağ olmuş, ne 15 yaş, ne kend. Ben buradan danışırım ya. Yok canım uçuk. Evlensem gene kendimizden evlenim. Ay gene bakmadan ha, o özümüz ködü. Ehtimi yese de sümüğümü çöle tırlamaz. Değilsen şehir kızlar adamıyla sümüklü zaptı yiyirler. Ne bileyim ey bəxti mən hansı yuvanın kuşuk yiyeyi. Ne tər? Yaman kırdı kaçta da bakışırsan ey kardeşi. Dünən başka şey danışırdın. Ama bugün başka şey danışırsan. Ya məni ələ salırsan kardeşi ya da öz aramızda ağılın çapşır. Məqarək, ağıl pazarda satılmır ki. Dedim o sarıdan biriksin. Erdi valla. Yoldaş edale. Ama çek. Dünene kadar sen bana kaka değildin. Kaka kaldı aranda avca medide. Ama çek. Sen hala götür. Sen başını götür çek. Valla sağ ol. Götür götür. Sağ ol. Ama çek. Sağ ol. Birinin de kulağı dibi götür. Sağ ol. Götür götür. Sağ ol nene sağ ol. Sağ ol. Abi yandım ayağım. Hele. Zahmet çek, iyi bir. Hele yüreğim yumuşağıydı. Yüreğim taşadı. Ne böyle kardeşim vereceğim Allah'ım. Ne kardeşim. Canım, benim kıyayda kışkındır şey. Ne soğuktan korkum var, ne istedim. Özümden binmişim o sarı düğüm deline. Ayaklarımı sallamışım bak derimi yerler. Ehtiyat dolu hele la. O sarı dilin kadrini bilmezsen, çırpar seni yere. O sana el alır. O sarı dilin ağası benim, onun yeğeni benim elimden. Onu bekliyorum. Yaşı, ününü işleyelim. Sağa göre. Sağa göre ha. Elini ver, görün. Sabahtan her zaman gol çekin. Bu suiti balığıdır. Suiti balığın dişleri olmur. Suiti balığın en büyük düşmanı delfindir. Delfin öz quyruğu ilə suiti balıqları vurur. Kamran, sen təkcə oxuma yine. Sen oxu, sonra qoy, pasır onu təkrar edəsən. Hələ mən bu qutarım, sonra mı? Ay, yaxşı, oxu görün, oxu. Şurada qutardım. Ay, indi oxu. Sen oxu görün, asıl oxu. Bu suiti balığıdır. Aha. Suiti balığının dişleri olmur. Ay, sağ ol. Suti balığının en büyük düşmanı delfindir. Hay evyaları! Ha kim var evde? Yaxşı durun gidin hazırlaşın yatmağa. Səhər tezden 200'ü de param hazır kendim. Gidin. Hay evyası! Hay kardeşi kapının yerini tanımırsın, keç içeri de. Yüküm ağırdı, yüküm ağırdı. Ben soğukak getirmişim. Ay küpeni getirmişim, ben küpen... Sakin. Ay, yatakhanada oturmuştuk. Gördüm, Adalet yatakhananın göl başına fırlamış. Ne kadir, küpeni götürdüm, ottum taksiye, geldim buraya. Öldü be. Ha, uşa gırıltılarını çok geldireceğiz her taksilerde. Edun ağarım, Adalet'le sıçam şu oynuyoruz sana. 100% bilirim ki, bak bu saat buralarda da alırsa. Ocumu şimdi bilirim, bak beni güdürüp saat buralar. Sur ben canım için. Mehriban! Berdur! Ay Mehriban! Ay Mehriban bacı. Az Berdur göre. Ay ne olur da bu.
Geldim. Aa, kara kişi. Selam aleyküm, merhaba. Sağ ol, başım. Necesin kara kişi? Sağ ol, ne var, sağ olun. Merhaba. Bu emaneti möhkem möhkem gizle. Hayır, hayır, hayır. Uşak muşak hali değmesin, ha. Yaxşı, tez el aparsın. Bu nedir ki benim? O, kızıl. Ne? Bir küpe. Az değil ne bu bir küpe değil. Kara kişi. Bunu haradan tapmasın? Ağaç bedelin yurdundan. Merhaba. Merhaba başı. Ay kız. Ay merhaba başı. Ne oldu lan buna? Ay merhaba başı. Ben oradan görsün be. Ha harbi mi? Merhaba. Ha su gel. Merhaba. Az uşakları korkutarsın bu. Al. Yatıp lan. Al. Gel gülüm benden. Su iç. Su iç, su iç. Al merhaba başı. Ne oldu lan buna? Al. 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 Merhaba. Az özüne gel. Yok gel. Kara kişi. Ha. Sen. Ağıllı olmasın. Gülle merhaba başı. Sen. Yaxşı oğlansın. Bilmem merhaba. İmtihası bir balaca xəstələnmisən. Həkimə göstərərik. Keçib gedər. Yox, nəyə acaba? Heç fikir eləmə. Vallahi. Heç fikir eləmə. Həkimə göstərərik, keçib gedər. Ay bəy baba, yox, yox. Vallahi xəstədir ölüm. Billah xəstədir ölüm. Prosto. İndi bir küpə qızıl tapmışam. Ay dur. Ay dur. Bu qızıl dadını çeymədə. Ağlamaların başında söz. Söz tapşır. Ala suyunu. Ala. Yerlə görün bunu. Düş görün. Nə olmazsa? Ay yox, düzəldi də. Düzəldi. Düzəldi. Ala qacı. Ala. Ha sözümə gəl. Qaraçı. Ha. İndi bu qızıllar nə edəcəksən? Dokunacağım, vereceğim edaleti. Yok. Ha. Noter yukarısın. O da Minaya'nın evesine mal verecek. Yok, yok, yok. Neden? Edaletin insafı yoktu. Bilmiyorum. Gör fağır oğlanı, ne köke salmay, camal. Ay merhaba bacı. Valla ağzım başımda, cem olmamış amına. Ay kız, merhaba, kulak aşı. Bana ver bu küpeni. Yok. Az bana ver küpeni. Yok, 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 yok. Edaleti, edaleti. Məhkəməyə vermək lazımdır. Yox, ay mehriban başı. Dədəmin yor haqqı, nənəmin yor haqqı. Bax, dəli olmamışam, bax, dəli olmamışam. Bax, ağzın başında. Ay, kulaq. Ay, acaba, sən onu mədələni anlamasından. Ədaləti, məhkəməyə vermək lazımdır. Ay, kulaq. Deməli qara kişi deyir ki, bir küpə qızı tapıb da inqaz. Qızın adını eşitən kim bu? Ürəyə gedir. Ay, kız, özümə gəl. Deyirəm ki, intihası içindəki şüşə müşə qırıltılır, mavir gör. Onda mavir. Yox. Onda mavir. Sən bir gülüm, neyə yaxşı olur? Qulaq as, gör, içində şüşə müşə qırıltılır. Hə, qədər. Gəllə. Qızıl nədir az? Qızıl nədir orada? Bunu aç görüm. Bu fəld işlədir ki, ədaləti, ədaləti allasın. Dök ondan. Gördüm. Al. Gördüm. Bunu bilməyin baba. Şüşə müşə qırıltılır, qızıl. Qızıl. Qızıl, yox bir. Qızıl. Kızıl nerede? Gördün mü Elif Amacım? Ay Cemal, ne ter inanmış ya. Ay Cemal, ne ter inanmış. Ay zalı. Kələkdən xəbərin ola ola, məni ələ saldın. Ha, biz araba deyirik. Ha, ha, ha. Diyak şafa. Bir. Haa, bir çatlayın mı? Haa, haa. Minayan haberi var bunda. Yok, yok. Minayan da çaktırmış abi. Öyle orada dalaşıp aralaşmış. Ne dalaşmış? Peki diyesin onu. Yok, yok. Vah, çatladı özüm dercem benim. Hayır, birden bir defalık küsere söndü. Ooo ya Cemal, asalam özüm. Ay neden asalam? Ooo, yine onun sesini eşitmek istedim. O gidin ona bir zeng geliyor. Helal mi? Ha? Ha? Edalet götürer birden desteği. Merhaban bari, canım için. Ben eve gitmemiş, edalet yapmış. Canım için. İsal bakalım, ben getirdim. Karay kişi, ha? Gidirsen köre getir. Yok ey yok, merhaban bari. Minayesiz benim boğazıma bir lokma köre keçme. İsal bakalım, sağ ol. Haa, şehrin karpuzumuz var, ey keser. Bravo, bir de şokta. Bir daş üstte ya. Oldu. Ay Cemal, ancak nahak bıraktın ey kara kişini. Havru ne yatakhanada, kore pişiren de yok. Aa, sen o məhbətin havasıyla dolanır, yemeğini inir. Ay Cemal, ben onu
bu kara kişini. Bir hağır oğlan bilir. Hemen de. Ki sen onun emellerini gördün sen Allah. Mehriban neynesin? Merdi kova kova diye namert edirler. Adam mecburiyet karşısında kalan da yalancı da olur, habersiz da olur, yaltak da. Ama yaman yalancı. Ne yapayım ki Zeynep? Alo? Alo deyen dilime kurban ona da var bir iş. Kimdi bu huligan? Huligan böyle mi ya abiniz? Kara kişiyem. Siz hele saksınız. Hele yüzünüzü asmıyorsunuz. Az kendi tarafımdan ha minir. Bütün tesadüfat mağazalarını alt üst eylemişim, el evvel eylemişim. Bir de yarımca metre kendi tapam bile basmıyordum. Minir, ay minir. Cavan oğlan, benim adım Minişlat Dök. Zehmet çekin, adını düz deyin. Küsme bana minir. Siz ikiyüzlü, yalancı, riyakar adamsınız. Aa, diyelim bu rahmet değil. Füzuli sağ olsaydı, vallahi deyirəm, mənim sevgimdən, mənim sədaqətimin etibarından dastan bağlayan. Bəs bugün o nə sıfat idi mənə göstərir? Belə lazım idi, dənə bir iş səbr elə, sonra deyirəm, dənə bir az səbr elə. Bir iş var. Mən sənin əldən işlə gəlir. Sən ki, fərsizin birisən. Axır vaxtlarında özümü vursan dəliyə. Tonunu dəyişibsən. Tanıya bilmirəm səni. Vallahi dəyişilməmişəm. Dədəmin yor haqqı dəyişilməmişəm. Göy haqqı, yer haqqı dəyişilməmişəm. Sonra deyirəm dəni, sonra danışarım. Gecən xeyrə qalsın. Xeyrə qalsın. Sağ ol. Akşamınız xeyir. Akşamın xeyir efendim. Gözləmirdiniz ha? Hoş geldin. Düzünü deyim ki yok efendim. Sağ ol bacı, sağ ol. Evde oturmuştum elə. Bir de darıxdım. Dedim mən nə qayırım, hara gedim, elə yadıma sən düşdün. durub geldim. Belə xoş gəlmisən, səfa gətirmisən. Sağ ol. Həmişə gəldiyin həyətdə, ədalət. Elədir, elədir. Ədalət, uşaqlar necədir? Uşaqlardır da, bacı. Uşaqlara nə olacaq? Biz qazanırıq, gətiririk. Uşaqlar da yeyib böyüyürlər. Maşallah, maşallah. Bir də gözümüzü açacaq ki, bu deyək. Üzümüz göradır. Elə demə. Göra hələ çox var, ədalət. Bura bax, ay cəman. Uzaqda gözümə bir qaraltı dəydi. Elə bir qara kişi oxşatdım, elə bir sizdən çıxırdı. Ha? Qara kişi elə sənin qabağınca getdi, də ədalət? Ha? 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 Xeyr idi mi gəlməkdə? Qara kişi bizə tez-tez gəlir. Az dur, yer çəkil. Dostsunuz axı, hə, dostsunuz axı, hə, qara kişi sizin xətrinizi yaman çox istəyir, hə. Aha, bu zəmbili gətirmişdi, içində də bir küpə. Hə, o nə küpə deyil, hə? Nə bilim, valla, nə küpə idi, az iş bildim ki. Bəd demədi o küpədə nə var? Dedi. Nə dedi, az? Dedi. Dedi ki, bunu bərk saxlayın. Gəlib aparacaq. Hə, deyib ki, bunu bərk-bərk saxlayın, gəlib aparacaq. Harı söz deməyin. Açıb baxmadınız içindəki məni. Ay, yox, əmanət baxın. Ay, sağ ol. Əmanətdir. Əmanətə xəyanət olmaz, ha. Düz deyirdə, əmanətə xəyanət olmaz, ha. Qərib oğlan deyə bu qara kişi, valla. Axır vaxtlar belə birtəhər olub, bu qara kişi. Birtəhər niyə olur? Belə keyfi köktü və salam. Bacı, soruşmadınız onun keyfi niyə köktü? Nə dərdimizə qalıbdı səndə?
dostumuza kaycama. Evet dostluk da bunun kefirin lelesi diyor ya. Ay ahır vaxtlar göğüyle sürüyor bu. İmamıza da göğüyle gidip ne diyor ya bu karakçı? Az onun dediğine bir şey başa düşürüz. Yok valla. Ay imamıza da ben bu gedenin danışığından hiç ne başa düşürüm. Gel diyor ki Acamal Qağa bu Mercedes'in hansı rengine? Qara mı, sarı mı, elə demirdim. Az sonra nə deyir? O bir söz dedi. Deyir ki, Acamal Qağa, bu Dubai'ye getməkdən ötürü mən kimə müraciət edeyim? İmamzada. Qara kişi burada işlərin qaydasına saldı ki, ha. İndi o Budaya gedir. Nə bilim? Ha, qarib oğlan deyil bu qara kişi valla. Aha, söz de demək istəmirəm ona. Cəmal, onun başına ağıl qoymaq lazımdır. Təpim uşaqlıq eləməsin. Onun taylarının 2-3 uşağı var. Ay sağ ol, ay sağ ol bacı. Atan rəhmət. Hə, qabağına düşün. Yazıqdır, yetim oğlandır. Kömək eləyin, qoyun evlənsin. Ev eşik qursunlar. Ay ədalət. Ay indi mən bunu durub zorla evləndirəcəm ha. Onu zorla, niyə? Yaxşılığına, xoşa xoşluğuna. Bura bax, Cəmal. Bax, onun ağzını ara. Kimi bəyənirsə desin, elçiliyi eləyək. Atam oldu rəhmətlik. Hə, qaldı onun kimi istəməyinə. Hə, o da var, var. Nə danışırsan? Hə, düzü Cəmal. Valla bu məsələni demək də istəyirəm, deməmək də. İndi ta sən özgəsi deyirsən, Cəmal. İndi sənlə biz axıb bir put duz yemişik. Elədir. Hə. Valla, düzü qara kişiyə də yazığım gəlir, elə bu minayiyə də. Bu qara kişi bizim minayəni istəyir axı. Bilirəm. Hə. Sən də bilirsən, baş. Ucundan qulağından eşitmişəm. Hə, tə. Valla elə iki nəfər bildi, 100 nəfər bildi də, nə? Hadi. Bilirsən, acaba, düzü əvvəl biraz acığım tutdu. Acıladım onu. Amma indi görürəm, düz iş görməmişəm. Düzü bu qızın xifrətini eləyir, qız da bunun. Görürəm mənə, mən də adamam, başa düşürəm axı başa. Hə, sonra fikirləşdim ki, düz iş tutmamışam. İndi fikrin nə dədalət? Deyirəm, niyə mən bu iki cavanın arasında qara tikan kolu kimi bitimə? Düz döyürəcəm ha, düz demirəm bacı. Hə, o deyir, bax o, o köpəy oğlu keşiş. O vaxt əslini Kərəmə vermədi, nə oldu hə? Elə yaxşı ki vermir. Yox, orası elədir. Amma indiyə qədər elə söyüş, qarqış yiyəsi olub da, nə? Düz demirəm, bacı. Düzdür, ədalət, düzdür. Onsuz da bir qız, bir oğlanındır. Özü də deyiblər, könül sevən göyçək olar. Atan oldu rəhmətli ya, bacı. Atan oldu rəhmətli. Ədalət, düzü bu qara kişi biraz tərs adamdır. Mən qorxuram ona söz deyəm, sözüm yerə düşər. Ha, mən də dəlinin biri. Vuraram, valla, imamzada qıç çənəsini çıxardaram, ey onu. Hə, yox, hə, sözün yerə düşməz, hə, lələ. Hə, qara kişinin nətərsə, haranın tərsidir. Tanımırıq, bəyəm, qara kişini. Ədalət, tanıyırsan bəs özün niyə demirsən? Sağ ol, Cəmal. Sağ ol, valla. Deyirsən, indi mən özüm gedim, düşüm qara kişinin ayağına ki, qara kişi gəl mənim baldızıma. Həh, belə çıxsın ki, mən minayəni güclə sırıyıram ona. Sağ ol, sağ ol. Bilsən, Cəmal, axı burada bir məsələ də var. Mənim qeyrət məsələm var. İndi mən deyirsən, çıxın küçüyə, papağımı atın palçığa. Görən eşidən desin ki, o qara kişi bu qurumsağın baldızı ilə gəzdi, gəzdi, axırda almadı. Allah deyəcəklər, Cəmal.
bacı diyecekler. Bura Gəncədir. La bura Parisadır. Ədalət. Bu qara kişi mənim qardaşım deyil, əmim oğlu deyil, xalam oğludur. Bax mən nə tərdiyim onu. Xalam oğlu deyil Cəmal, dostumuz. Dost dosta bir hansı gündür gərəkdir? Dostumuza kömək eləmək istəmirsiniz. Bu öz işinizdir. Eynək. Gecəniz xeyrə qalsın. Lələ sözümüz yarımçı qaldı. Yox lələ, tardı. Tardı. Gecəniz xeyrə qalsın. Ədalət hara gedirsən? Mənə də Gəncəli balası ədalət deyənlər. Ədalət! Ədalət! Cəmal, amanatı orada qoydu mu? Nəhlət sənə köşəsin, hə? Niyə maraqlanırsan? Ayıf diyorsan, niyə güdürsən mən? Nəsizsin, hə mən? Qışqırma yaxşı, hə? Yükü olmasın, niyə qışqırsan, hə? Nə olub, hə? Nətər güdməyim, hə? Salmışsa cavanlığına, cavan adamda başını çıxacağını bilmir. Cibləri də dolu olanda, gözləri də içində görmür. Mənim ağlım başımdadır. Özdə, heç kəsin məsləhətinə ehtiyacım yoxdur. Hə? Hə, orası elədir, amma... Nə mən? Hə, mən qorxursan ki, Cəmal, ya arvadı, fikirləşdilər ayda adımdan, hə, görəsən bu küpədəki nədir? Hə, açıb baxsanın qanın getdi dən, hə? Mən onlara özümdən çox inanmıyorum, bildin? Hə, uşaq olmayı, insan çiğ südəmi. Hə, bir də gedib polisə xəbər elədilər. Ya da elə üstündən götürdülər. Hə, nə üstündən götürdülər? Sən sakit ol, küpənin nə? Nə küpə? Qoy, sən tapa küpənin də. Mən tapa küpə. Mən küpə zat tapmamışam. Tapmamışam, nə əl çək məndən, böhtan atmam bax. Mən bilirdim, axırı belə olacaq. Bura bax, dolama, mən. Mən səndən neçə böyüyəm, dolama məni. Ədalət, mən burada qalıb işləsəm, sən məni qalxatıya salarsan, mənə az böhtələ. Mənim ərzəmə qol çək, mən çıxım gedim buradan. Qaçırsan, onu görməyəcəksən, buna bax. Onu görməyəcəksən, işləyəcəksən. Zor bu ədəmdir, işləmə. Benim işləyəcəksən. Boş ver, işləmə. Məcburidir, işləmə. Lələ, səni burada döyən yox, söyən yox. Bura bax, məni döyən hələ anasından olmayır. İşləmirəm, bax belə avara-avara gəldilər. Sən o zəhrimarı göyə sormaq istəyirsən, hə? Göyə sormaq istəyirsən bunu. Ədalət, küpə söhbətini boş deyib, qurtaraq o söhbəti, əl çək. Nətər qurtaraq, gözümlə gördüyümə nə deyirsən, hə? Qara basıbsən. Nətər qara basıb, hə? Bax belə qara basıbsən. Sən öləsən, hə? Qara basıb, buna bax, hə? Çopoy oğlu, hə? Bu kətçiliyi ilə makinə gəlmək istəyir, hə? Sən öləsən, bana Gəncəli balası ədalət deyərlər. Diriyərəm ağzını topiqə, qalarsan hələ çabalıya-çabalıya. Buna bax, hər köp boyoğlu əclar. Gədəmsin necə aparırız? Hansı gədə? Bu tikintidə neçə gədə var, ha? Qara kişidən, ha? Mənim onunla nə alışverişim?
Ya, ör başına hərlənmir ta səni. Sən hədəliyəndən sonra ağzını. Neynəmişəm azdın? Mən güllə atmışam, qarına bıçaq soxmuşam. Neynəmişəm? Ədalət, könlü söhbətlərini necə gəlirsən? Bura bax, qoşun gəlir ondan. Hə? Nə oldu, qara kişiyə görə məndən döyüşürdü, nə bildi deyirsən, hə? Nə görüm, ona getməyə razısan? Mənim razı olmağın mənası nədir, sən ki razı deyirsən. Mən istəyirəm, razı oxulmaq, amin ayə. Ədalət, ələ salırsan məni. Ədalət, valla, doğru söylədik. Oturdum, çox fikirləşdi, dedim, yetim oğlandı, yazdım, qana bu qara kişi də. Sonra qorxam, ahı tutar, ey məni. Hə, necə bilirsən? Ədalət, yəni razısan? İstəyirəm, razı olum, amin ayə. Az, az, yavaş, az, yavaş dənə bəlkə. Dəli də bu. Bura bax. Hə, dəli. Ona deyərsən ki, ah, saqqal, qara saqqal yığışıb gəliblər ədalətin yanına. Gürbələ ədaləti yola gətiriblər. Hə, elə çıxmasın, mən özüm dayımın ötəlisin o gedirəm. Deyərsən, Gəncədə yaşayan o hörmətli adamlar hamısı yığışıb gəliblər. Hə, ədalət, güc bəla yola gətirdilər. Ədalət. Ədalət, canə var, deyirəm ki. Yox, ədalət yox. Səndən yer üzündə bir dənə də ədalət. Gəncədən gəlirəm, yüküm çiçəkdi. Gəncənin gülləri ləçəkdi. Gəncədə bir qız var, adı çiçəkdi. Ayqaqa, boş qoğumu ver, ayqaqa. Kimlər? Əş, oba, ahsaqqal, qorasaqqal hamısını alsaydın, ha? Məhsaqqal hamısını. Əş, oba, ədalət, ahsaqqal, qorasaqqal yığışıb gedilir ədalətin yanına. Ədaləti zor bala ilə gitmək yola gətirirlər. Ədalətlə razı olun, kay qara. Mən, sağ ənə gedir. Sən ənə? Valla, qoyun onlar, ay, cümcüm, xanım. Kim kimi cümnaz xanım, babana aş gəlir xanım. Ay, cümcüm, cümnaz xanım, ay, qara kim xanım. Saxla görmə, saxla görmə. Bir məndən soruşan olumu gör, mən səni anlam yoxsa yox, ha? Bax, burada deyirlər, qız evində toydu, oğlan evində xəbəri yox. Vay, nə daşdığını bilirsən, qara? Nə, nə? Səhər tezdən durub gəlirsən burada məndən, eşqdən, məhəbbətdən danışırsan. İş yeri deyəmirə, həm, xarabandın, yəsi var yoxsa yox? Bə, bə, dünən gecə telefonda danışan sən döydün mə? Mənə tərdiyi köktüyü nə tez yadından çıxıb, qara? O, dünən. Hər dəqiqə üzvəlində. Yadındadır, qara. Mən sağa deyirdim, gətdi bazım iş olur. Basıq olur. Amma sağ çatan olmaz. Sənin buyduzun qarnındaymış. Eynim. Hər şey, bax, mənim bu yumruq boyunda ulaşıq. Əgər o üzü dönük çıxmasaydı, biz səninlə evlənərdik, bizim uşaqlarımız olardı. Onları sağ sağlam böyüdərdik. Onları məktəbə qoyardık. Yox, əvvəlcə bahçıya qoyardık. Yox, bahçada bitmit olur. Onları özümüz evdə böyüdərdik. Səndən yaxşı onları kim baxa bilər? Sonra da... Səndən zəhlətdir, qara. Səni başa düşürəm. Ürək, məcbur eləmək olmaz. Ev yox. Vaxt gələr, məndən yaxşısını taparsan, sevərsən. Sən, sağ olun, qara. Minik, bəs dənə zarafa deyilir. Ağlama. Ay, Minik. Minik. Doğru, mənim ha. Az ağlama, dənə. Bəs dənə ki, babcad öldürəcəm mən özüm. Cəhənnəm öldürəm, elə necə baxın, deyirsən, öldürərəm, öldürərəm. Hiç öldürmürsən? Eləmi? Deməli, sən mənim ölümümü istəyirsən, hay? Hə, istəyirəm. Yolar, bak, gedirəm özü öldürməyə, ha? Öldürmə, öldürməyə kişi öldürəm. Yolar, bak, bak, bu saat özümü öldürəcəm. Atacam, ha, öldürəm, bak, bak, bak. Bak, öldürəm özüm, dəm, bu saat, bir dəqiqə, dəm, bak. Bak, öldürürüm ha, öldürürüm. Vururam, ha, bak, bak, vurdum. Vurma. Bak. Pişi yok. Ah!
burada ben. Geniş. Kardeş. Ben sensiz olumsuz dünyada yaşayabilmem. Bak senin bu dünyada göz yaşlı görme, terk edin ben. Bak, vallahi bir yaran kalarım, iyi oradan. Geniş. Doğum ben var. Az yaşlanan, ağlamadan zarafat ediydim. İnsan olu best ağlama. Meneş papsat ele zar yaşam ki, tüm gence yığılıp benim zarafıma tamaşa edecek ha. Ele bilme ki senden ötürü ölürüm ha. Oy, az ben senden ötürü ölürüm. Bak bu yer hakkı, bak göy hakkı, bak dedem nenem gör hakkı. Beni görsen tepene uçsun. Ne konuşuyorsun ha? Bak, bunları elemekte aynı iş. Benim niyetim var. Vallahi, bak arzum var, meksedim var, niyetim var. Vallahi sağa göre ben elenmeyeyim, donamayayım, cilde girmeyeyim. Vallahi dur gidelim, dur gidelim sapsat, her şeyi başa salalım. Dur gidelim, kara kız dur. Kudur be, kara özün sen. Kara kısa. Oy, böyle gülmüş, bülbülmüş, sümbülmüş. Gel gidelim sapsa, her şeyi başa salacağım. Gel, gel gidelim. Karakşi, arabada yaltaklanan kişilerden zehlem gelir. Sen de Allah. Al, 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 al. Kəftdiyi hara da, el o kranın təpəsində aldın, ha bak. Kinayə ilə danışırsan, ədələt. Hər bak. Akşam o, sizdəki söhbətimizi yadından çıxart. Nə söhbət eləmişi ya, nə öz-özünə huylanırsa. Nə olur bak? Nə olacaq? Akşam dirədin ağzımı tüpkə. Mən də qaldım çabalıya çabalıya. Özü yıxılan ağlamaz ədələt. Dələ. Mən yıxılmamışam. Məni yıxan heç anasından da olmayıb. Yıxılan günümü də görməyəcəksən. Deyəsən bizim söhbətimiz baş tutmayacaq, ədələt. Çünki hərəmiz dostluğu bir cürə başa düşür. Yaxşısan Allah, dostluğu. Dostluqdan danışanda ağzımıza çullu dovşan sıxışmır. Gördükdə nə dostluğumuzdur. Ədələt, mən qara kişinin şəxsi işlərinə qarışmıram. Mən özümü sənə dost saymıram. Biz adi iş yoldaşıyıq. Nə qara kişi, qara kişi. Onda bu tərəfdə bu söhbət. Dedim ki, mən belə işlərə qarışım. Qara keç minayənin atılan dırnağı çıxmayın. Özündən çıxma, yaxşı. Qara kişi, adam elim çıxardırsınız ortalığa qara kişi. Adam olub qara kişi. Amma bura bax, ağzını... Bir söz ağzından qaçırdın, kusu yox. Planlarımız alt üstü olur. Eşdin? Sən də çox qırb elmə ha, tez yola gəl. Minayə, mənim məqsədim var. Mən istəyirəm ki, ədalət öz gəlif bana ağızasın. Desin ki, qara kişi gəl, qohum olar. Başa düşdün? Bu ya, çox cinləndirməyə onu, dəli şeydir. Bir də gördüm ki, fikirlən döndü. Bu ya, bəbəm, mən bədbəxtim olum mən. Bu sakıya bəli. Səni mənim üçünlə göndərən ana, heç ana sözündən çıxmasın. Sən, elə, sən onu qızışdır. Nədər demişdim sana? Bax, elə elə. Qızışdırmağa qaldı, mağa qaldı. Onu cinləndirməyə nə var, beş dəyə gəlişimdir. Amma mağa bax, ağzımın qaytanını möhkəm saxla, ha. Ağzımın qaytanını itibarım yoxdur. Bu. Tasana görə çalışıram da, ha. Göstər, ağzım. Yaxşı, nə başa düşdü? Atlan, pardondan bizə bax. Mən getdim, sən də bax, hər şey dedin. Yaxşı. Hədana bildim. Ağzını möhkəm saxla, ha. Thank you.
Ne oldu? Niye bir kimsin lan? Lan? Ben onu yanlarına gönderdim Edalet. Niye alçattın beni? Ne dedin? Yoksa söyledi sen mi? Sesler de onların bir pay yakşıydı. Ne dedi abim? Ne diyecek? Dedi ki ha? Siz kasımsınız. Ne? Lütfünüz. Benim fehlesine mehsusunuz. Sen ona diyecek misin? He? Küpeni mi verin küpe? Küpe ne dedi Ali? Küpe ne daha? Sen diyorsan ama küpe. Ben küpe dediğim. Hiç öyle demedim. Ne yapalım lan küpe çıkmıyor. Hem de ama. Ha olabilir ey. Ben hislenende danışığınız adını bilmiyorum. Yarın ben ona köpek yemeği istemişim. Ve ona diyebilirim ki Gence'den seni o Edalet ilim ilim itirer. Dedim Edalet, dedim. Ben ona dedim. Dedi ki Edalet'i görende ilim yukuda yılan görür. Ah, beni görmek istemiyor. Böyle cehenneme görsün. Ona ere giden sen de yoksa ben de. He, onu da soruştum. Ha, o ne dedi? Ne diyecek? Dedi ki sizle merkü tutmaz. Ne tabi tutmaz ey? Öz başına da tutmasın. Tutmaz. Seninle sen tutmaz ama. Onu salarım, onu şüphiye. Orada onu ben kurdu karşılamıyorum. Hala salırsan? O burada adamı neden küpeye salarsan ha Edalet? Küpe nedir? Sen diyorsan ben salarım küpe bile bile karşılarım. Ama ben küpe değil ha. İtire dedim lan ya. Zahraman küpeye düşüp dilime düşmüyor lan ha. Ve sen ona da bilmedin ki kanmazın biri kanma. Dedim Edalet dedim. Ha. Ürəyimdən nə keçirdi? Hamısını vurdum sulatma. Yaxşı, bə o nə dedi? Nə deyəcək? Dedi ki, sizlə mənimki tutmaz, vəssalam. Sən elə, sən denə. Vəssalama bax, vəssalam. Öz başına da vəssalam olsun. Önünü öz başına qoyarsan, şıllaq atar, vəssalamı küpəni cıra. Mən onun başını küpə kimi patlataram. Onu da başını cıra. Küpə nə deyəcək? Sən küpə nə yaptın? Sən deyəcək? Sen de küpeyle ne işin var sen? Ben küpe, sen de küpeyle ne işin var? Ben gitse de ağzına gelen de kısa küpe ne diyeyim? Ben de ben de ben de ben de ben de ben Ha Beryal ha, Beryal. Söndür ha, söndür ha magnetofonu. Söndür ha. Ben elə gülmem özel çağırmıştım. Ha, bəri bak ha, nənə. Bu dünya alıp anlatmak dünyasıdır. Dedi ki, ben kimi anlatmayacağım? Nətər ha. Neçə vaxtı sən Minayə'ye söz versən ki, alacağım seni, alacağım seni. Ha, indi qırdı qaçlıq elirsən ha. Mən alırdım, elə mi? Sən benim. Nədir? Siz onda beni saymırdınız. Adam yerine koymurdunuz. Hislenmiştim lan ha. Onu da vermirdim. İndi vereceğim. Ben de onda alırdım. İndi aldım. Ha, bura bak ha. Dolama beni. Dolama. Sen hele sen bana genceli bala sedalet diyenler ha. Diriyerim ağzını tupika. Kalarsan hele çabalıya çabalıya. Buna bak. Elini çeker. Bana da Karabağlı balası Karakçı derler. Sen ön, yürü senin kimi oğlanın kabağından kaçmalı. İlahi, insan cızığından ne tar çıkarmış felak. Ha bir küpe kızıl bunu ne tar kudur da. Ha bura bak ha, la la. Ne la, ne diyorsun? Bari bak ha. Ne diyorsun ha? Ha bura bak. Ben alnıma bir gayret damgası yapıştırabilmem he. Başa düşürsen. Bu şehirde hamı bilirsen minayeni istemsen. Fı. Ben ha. Ne olsun? Kız ağacı, kız ağacı. Her geçen bir taş ağacı. Haberi bak ben ne lan? Sen atan taştan sonra ona kim yakın duracak ha? He kim yakın durar ona da vereceğim. Ha bura bak dolama ben ha. Sen ne sen? Dolama dedim sen. Ne lan? Ay aşağılı baba sen daha net yakın. Hadi. Sen senin birinde seni bilim bilim bitir. Ay ben adam kim? Bir adam kim? Bir adam kim? Sen adam kim? Aşağı çıldır. Danışa, danışa. Ne istiyorsun? Ha değilim. Ay ne lan? Ha. Ay kaka. Ha ne diyorsun? Ha diyorum. Ay. Ha ne diyorsun? Kaka. Ha kaka. Diyorum ki. Ha. Diyorum gel kohum olaktan ha. Evvelen. Belki o sarıdan bir oruç vereyim sana. El çekesen benimle. Ay geçen kişi sen ha. Ha benim gayretim var ha. Kişinin gayreti bir
Kazine ile de ölçülmez he. Başa düşürsen ha. Başa düşürüm. Sen benim de kasıbım olandan azdan çoktan gayretim var. Ha. Başa düşürüm ne demek? Odur ki hiç istemerim ki senin de gayretine namusuna helal gelir. Hayır. Demek evlenirsen mi? Bana varım evlen diyorsun evlenim de. Bak. Alırsan mı yani? Al diyorsan alım da. Hayır, hayır, hayır. Gel, ilk yok, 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 yok. Ne oldu? Yok, yok. Yok, iyi yok. Ne oldu yine? Yok, düzelen işliyor bak. Niye? Alınma. Niye alınma? Ne oldu? Birisi ha? Ha. Ben Minayen'i... Ha. Harda alıp aparıp saklayacağım. Hayır, hayır. Bir şey fikirleşer miydin ha? Yok, yine fikirleşer sen. Ha. Yok, yok. Ha. Ben yatakhaneye zorlar burada falan diyorlar. Hayır, yatakhaneye niye? Ev eşiğimize ne gelin ha? Ha, beş otağım var. Birim vereceğim size. Ha, ikisi senin. Yok, yok. Ha, beşin de vereceğim, ey sağ ol. Ha, vallahi hangisini vereceğim sağ ol. Yok, ey yok. Güzel açacağım. Abrama, dalama beni! Dalama beni! Öldürürüm, seni sıvak bakıp öldürürüm. Sen bak, şöyle çıkarsın. Gelin olacaksın. Zagistan kaydırıp öye, ondan sonra ben getirip küpeni veririm sana. Ay, öyle bilersen benim o küpede gözüm zadım var, ey kara kişi. Ha, vallahi yok, ben seninle denelleşeyim sana. İntası kadını alıp getir koy benim evimde kalsın sana. Benim evim senin evin, ne farkı var öyle ha? Yok, Zagistan. Kadına sana itibarım yok sana ha? İnci beye ver, insan çiğ süder. Ha, yakışı, yakışı. Koy olsun Zagistan sonra. Danıştık ha. Danıştık Zagistan sonra. Zagistan sonra. Ha. Kaldı toy meselesine. Onun harcı ben özüm çekeceğim. Ay yok. Özüm dolu olasın. Ne diyeyim? Ben yok. Yok. Bundan işin olmasın ha. Onu karşılamayın öz vakti, öz megamı olacak. Toyun harcı Leleşin'in boynunadır. Zongroylu olacak. Köle bilirsen ha, getirme diyorsunuz ha, lala. Mehmet Gencel babası adalet diyenler ey. Adalet kakam. Önlen ben oldum senin balaca çıkılı kardeşim. Ne desen bana zakon. Ha, demeli bugünden olduk kohu. Oy, bacanak ne dersen. Selam meleki. Ay, bacanak ha. Azərbaycan Respublikası Ailə Məcəlləsinə əsasən sizi ər və arvad elan edirəm. Üzükləri dəyişin. Allah qızı qılmasın. Sənin dərdin alma. Ay, qiyamət qopmaz ki. Bunlar bax indi kəbin kəsiriblər. Burada deyək, gülək, şənlənək. O boyda müğənni dəvət eləmişəm. Göy-göl ansamblı. Ay kişi, qoy bunlara öz xeyir duanızı verə. Bax, əvvəl mən verəcəm xeyir duanı. Ay, qələşi, qopma. Səni təbrik edirəm. Xoşbəxt ol. Belə boşa qarıyasız, oğullu uşaqlı olasın. Həmişə bir-birinin qədrini bilin, bir-birinizə hörmət edin. Mənim əzizlərim, sizə uzun ömür, can sağlığı arz edirəm. Oğul uşaq sahib olun. Qara kişi, Minayəni göz bəbəyin kimi qoru. Minayə, sən də qara kişidən müğayət ol. De buyurun. Müzik
Gözün aydın olsun, ay adam. Ay Şenaz Hanım, buyurun. Sözümüz çok. Hele cavanlar hakkında çok söz diyeceğim. Diyelim, söz verilir Adalet'e. Adalet buyur. Acem Alakı, ben kız atası hesap olunuram. Biz Müslümanı Azerbaycanlı. Ay Adalet, 21. esir başlayıp sen hele Müslümansılık nennisinde yapsın. Başta görev. Ne diyelim? Değilsen, daha onda bir iki söz diyeyim lan. Benim sözüm kara kişiyedir. Kara kişi. Bugün biz seninle kohum yok, kardeş olduk. Ben büyük kardeş, sen de küçük kardeş. Sen abi. Ben hadi. sen bugün üzerine çok mühim bir vazife götürürsen kara kişi. Mühim bir senede kol çektin. Bu adi maaş cedveline çekilen kol döreği kara kişi. Bu senin, nece diyenler, uzun ömrün boyu kişiliğine götürdüğün erlik, kişilik borcunun yazılı tesliğidir. ben kurtardım kurtardım. Sağ ol Adalet Kaka. Senden çok razıyım. Sen bugünleri kız tarafından şahitliği eledin. Ve o mükeddes senede sen de gol çektin. Yine ömrüm boyu sana minnettarım. Sağ ol. Çok sağ ol. Ne borcu ha? Biz kohumluktan ha? Can ciğerikten ha bu? İnanırım. Adalet kana. Ben sözümde düz oğlanım ha. Şartımız yadında değil mi?
Ne şart ha, ne şart, ne şart. Berman bacı, o amanatı buraya getir. Ya bura lazım diyor ha, bura niye akıyım? Bu. Ha Cemal sen bunun başına akıl koy ha. Lan iki kovamın işini karşıladın. Ezber emir bana. Ha Merman. Ha burada yan adam yoktu ha. Ha bura lazım diyor ha. Ne varsın? Kara. Bakar. Bunu kaldırın görüp. Adalet kaka. Buyur. Bu. Aman kukada ha. İçindekini onu değişmem sen ha. Yok canım için. Bak evvelinden içine ne dövmeyeceğimse hamsı burada birini de götürmeyeceğim. Başı kadarım benden içim Adalet kaka. Adalet. Bu. Ha ne oldu? Adalet. Ne oldu Adalet? Adalet kaka. Adalet kaka. Ben senin kakan değil ama. Adalet kaka. Adalet. O yaptıyor Adalet kaka. Ben seninle mi terelleşirdim lan? Özümden terel çalışmırdım ha. Evet inanır lan bu. İnanır bu. Ham inanır. Ha demeli sözü bir yere koyup mahkelek gelmişsiniz ha. Adalet sen canlı yiyin. Sen. Yakşı adamsın valla. Özün hamsını bunu eylemsin. Öz de bilir ki kinli adam değilse razılar. Kurban oğlum benden incim Adalet kaka. Başın geliyorum. Sen de var. Ha. Seher tezden. Ha. İkiniz de işten çıkmak bağırasında erzenizi getirersiniz. Ha. Ha. Niye? Ha. Kohumla bir yerde işlemeye kanun yol vermiyor. Vay. Ay pasık kerti. Ay yakşı devler. Suyun lala kanı. Adamın da yere bak. Elimizin güzel bir adeti var. Gelin eve gidende ayağının altında boş kap sındıralar. Hadi Merivan apar bunu gelin ayağının altında sındıralar. Evet Cemal boş kap zat lazım diyor. Ya? Yakışsa budur bu küpeni koyun bu gelinin ayağının altına. Bunu vurup çili çili. Eyleme başında dönün ne olursa. Oy Adalet kaka. Bak bu küpeni ben ömrümde en kıymetli, en aziz yine hatıra gibi koruyup saklayacağım ben bunu. Değil mi? Allah mübarek eylesin.